Salam hörmətli şagirdlər. Bugün qarışıq zamanlar, qarışıq testlərdən işləyəcəyik. Mövzu 7-lərə də aid ola bilər. 7, 8, 9, 10-cu, 11-lər artıq imtahan veriblər. Buna görə də yəni bu sinifləri əhatə edir. Okay, let's begin. Başlayaq. Choose the correct variant. Cavabları, yəni daha doğrusu şərtini oxumaq çox vacibdir. There are traffic lights on of the road. Baxırıq. Azə özündən sonra ismi təkdə götürür. Azə sight deməli yanlışdır. Both-dan sonra isim mütləq cəmdə gəlməlidir. Both sight deməli 4 yanlışdır. Cavabımız 1, 3'dür. Çox asan qayda. 2. Amma diqqətli olmaq lazımdır mütləq. 2. All problems have arisen and affluence has increased. Okay. Bu qaydalarda diqqət yetirəcəyimiz bir məqam var. The number and a number. Deməli, the number of, a number of-la birləşən ifadələrimiz varsa, yadınıza saxlayın. Bunlar biraz əks istiqamətdədir. Yəni, əks hərəkət edirlər. Əks nədir? Yəni, the əslində tək olmalıdır. Amma a number of ifadəsi verirsə, bunun xəbəri mütləq, baxın ha, səhv salmayın, xəbəri mütləq cəmdə olmalıdır. O zaman the number-ın xəbəri təkdə olmalıdır. Deməli, birinci tərəfə baxırıq. Birinci tərəfdə xəbər cəmdədir. Deməli, the number-ləri çıxardıq. L30 da ola bilər, problem deyil. Çünki of-u burada var. İkinci tərəfdə isə has var. Has var deməli, xəbərimiz artıq təkdədir. Buna görə də bizim cavabımız the number of olacaq. Okay, deyəcəksiniz ki, müəllimə, niyə görə məsəl üçün Y variantı olmadı? A lot of homeless people, çoxlu evsiz insanlar desəydik, o zaman bizim burada xəbərimiz have olmalıdır. Buna görə də cavabımız elə B variantıdır. Üçə devam edirik. Possessive case istəyir bizdən. Possessive case-i bəzən uşaqlar passive voice-dən də qarışdırırlar. Dediyimiz kimi şərtə diqqət yetirmək mütləq birinci dərəcəli, yəni vacib işlərdən biridir. Bilirik ki, possessive case-də apostrofdən sonra biz isim axtarmalıyıq mütləq. Birinci cümləyə baxırıq. Bir hissədə, əgər burada heç bir şey tapmadıysa, bu demək deyil ki, biz bunu sona qədər oxumamalıyıq. Xeyr, mütləq sona qədər qaydanı, cümləni oxumaq lazımdır. A few özündən sonra ismi cəmdə istəyir. Deməli, days-in s-i birləşməlidir. Mike applied to join the army. Mike müraciət etdi. Apostrofdan sonra fail var. Olmaz. İsim gəlməlidir. The actor's first public appearance was at the age of 10. Bu cümlə doğrudur. Deyəcəksiniz ki, müəllimə, axı dediniz ki, apostrofdan sonra isim gəlməlidir. Axı burada say gəlib. Deməli, burada demir bizə neçəncidir onun məsəl üçün görünüşü və yaxud da çıxışı bizə konkret olaraq isimləşmiş formadan söhbət gedir. The actor's first public appearance. Aktyorun insan içinə, yəni publikaya ilk görünüşündən söhbət gedir. Yəni üzə çıxmağından söhbət gedir. Yəni nədən söhbət gedir? İsimləşmə. Artıq okay. Deməli 3 doğrudur. Look. He is walking towards us. Look varsa deməli, buradan o tərəfə, ondan sonra gələn davam edici zamandadır. Ümumiyyətlə, bir qaydanı əvvəldən öyrəndinizsə, bunu tez unutmağa çalışmayın. Niyə? Çünki ilin sonunda yaxınlaşanda biz bütün qrammatikanı yekunlaşdırandan sonra bir cümlənin içərisində bəzən biz hətta dörd qaydaya rast gələ bilirik. Ona görə də qaydalar təkrar-təkrar edilməlidir. Deməli, look-dan sonra bilirik ki, gələn cümlə davam edici zaman olmalıdır. Bundan da əlavə apostrofdan sonra fiilimiz ing-li gəlir. Deməli, bu yanlışdır. I am found of. Bəli. Deyəcəksiniz ki, müəllimə, burada found of axı fiildir. Ümumiyyətlə, found of-la bağlanırsa, cansızları nəzərdə tutursunuz. Amma burada söhbət nədən gedir? Tomun dostlarından. Deməli, 5 doğrudur. Yəni, cavabımız 3 və 5-dir. Gəlirik 4-cü testə. English language was brought to British Isles in middle of 5th century. Okay. Deməli, söhbət nədən gedir? Baxaq. Biz demişik ki, milləti, xalqın dilini bildirən sözlərin yanaşı language də əlavə varsa, deməli biz orada the artikli işlədəcəyik. Deməli, birinci tərəfdə the artikli mütləq olmalıdır. İkinci tərəfdə isə bizə deyəcək British Isles. Adalar, ada qrupları the artikli ilə işlənir.
middle of fifth century. Fifth century 5. əsr deməkdir. Sıra sayların karşısında mütləq z artıklı işlənməlidir. Deməli, burada da artık olacak. In the middle ortasında yer bildirir. Deməli, cevabımız elə A variantı. İndi mən kənarda sizin üçün əlavə bir qayda açacağım. Həmin qayda yazacağım nə deməkdir. Məsəl üçün, deyəcəksiniz ki, müəllimə, bəs necə olur ki, məsələn, bəzən ola bilir ki, biz deyirik ki, fifth, okay. Məsəl üçün, sen, Jerry. Okay, fifth century. Deməli, əgər sıra sayından söhbət gedirsə, konkret olaraq biz burada D artiklini götürəcəyik. Amma ki, əvəzliklərdən sonra işlənərsə, o zaman artikl olmaz. Məsəl üçün, deyirsiniz ki, mənim 5-ci kitabım, my fifth book. O zaman mən arada heç bir artikl götürə bilmərəm. Niyə görə? Çünki əvəzliklərdən sonra artikl gəlməz. Anlaşıldı mı? Və yaxud da, məsələn, bəzən olur ki, deyir ki, the, məsələn, artikl bölməsinə keçdik. The largest, məsələn, ən geniş. EST varsa, yəni S sonda varsa, demək, üstünlük dərəcəsi, bəli, the artikl qəbul edir. Amma mənim ən böyük otağım, yaxud da mənim ən böyük arzum deyirəmsənsə, məsəl üçün, tutaq ki, my largest room, məsəl üçün deyək ki, belə bir cümlə. O zaman deyəcəksiniz ki, bəs sıtı var idisə də müəllimə dediyimiz kimi üstünlük dərəcəsi isə niyə görə orada artikl olmaz? Bir dəfəni yadda saxlayırıq ki, yiyəlik əvəzliklərindən sonra heç vaxt artikl gəlməz. Yəni üstünlük dərəcəsi olsa belə, sıra sayı olsa belə D artiklı mütləq itməlidir. Deyəcəksiniz, müəllimə nə əlaqə? Əlaqə odur ki, bəzən testlərimizin içərisində belə bir düşürsün testlər, amma uşaqlar biraz yanlışlığa yol verirlər. Niyə? Çünki fifth century-in qarşısında artikl varsa, düşünür ki, my'dan sonra da fifth century gəlibsə və yaxud da fifth book gəlibsə, o zaman artikl ola bilər. Xeyr, elə deyil. İlk öncə əvəzlik gəlibsə, əvəzliyi qanunları keçir və əvəzlik deyir ki, mən özümdən sonra artikl qəbul etmərəm. Ümumiyyətlə, yadınızda qısa bir söz yadda saxlayın belə deyək. My family, my a family, my the family deyə bilmədiyinizə görə, yəni my'dan və yaxud da digər yəni əvəzliklərdən sonra heç vaxt artikl qəbul edə bilməzsiniz. Okay, gəlirik 5-ci cümləyə. Our room is dərəcələr var burada. It has windows, but we need room. Okay, let's begin. Baxaq görək hardan başlayırıq, necə başlayırıq. Mənim otağım işıqlıdır. Üstünlük dərəcəsi götürməsi üçün mütləqi artiklı olmalıdır. Çünki burada heç bir şey əvəzlik falan yoxdur. Aha, deməli bizə birinci tərəfdə adi dərəcə lazımdır. İkinci tərəfə baxıram. It has windows. Onun pəncərələri var. Onun many də deyə bilərik, many də deyə bilərik, more müqayisə dərəcəsindədir. Burada heç bir şeylə müqayisə eləmirik. Deməli, Y variantını çıxartdım. Təbii ki, bunları yaza bilmək üçün uşaqlar, birinci, biz qaydayı təbii ki, bilməliyik. A variantı ilə D variantının arasındakı fərqə baxırıq. But we need, deməli, bizim otağımız işıqlıdır. Onun çoxlu pəncərələr var. Amma bizə daha böyük otaq, daha geniş otaq lazımdır. İndi fikirləşik, bəzən uşaqların elədiyi səhv nədir? Large-ı da götürə bilərlər, large-ı da götürə bilərlər. Burada xırda bir diqqətsizlik var. Siz görürsünüz ki, burada isim var. Tələsərək A variantını götürürük. Amma sonra səhv çıxandan sonra o səhv bizi vadar eləyir ki, mən bir də baxım testə. Amma imtahanda geri dönüş olmur. Yəni, heç kim sənə demir ki, buyur, götür səhvini düzəlt. Xeyr, elə deyil. Buna görə də birinci dəfədən çox diqqətli olmaq lazımdır. Mən görürəm ki, burada room isimdir. Aha, yadda saxlayıram. Müəllimlərimiz və yaxud da YouTube-da izah edən Təranə müəllimə də deyib ki, isim varsa, əgər isim sayılırsa, nə olur olsun, bax bir də təkrarlayıram, vurgulayıram.
Eğer isim sayılırsa, eğer isim sayılırsa, onun mütlak e veya da en artıklı olmalıdır. Yani sayılan ismin bu tipli cümlelerde artıklsız işlenmeyi mümkün değil. Yani Rum olmasaydı diyebilirdiniz. Ama Rum var diyen artık biz Ellacı Rum götürmeli. Yani cevabımız D variantıdır. Gelirik 6'ya. The Sahara is great desert in Africa, extending from Atlantic Ocean to Nile. Okay. Artikel bölmesini gördüğünüz gibi. Bakalım göre ne bilirik? Aha, Sahara büyük bir sahradır Afrika'da. Afrika qitədir, artikel kabul edilmez. Yani birinci tarafı tak ki bilmirsinizsə, ikinci tarafı sizin mütləq boşluq olmalıdır. Yani B ve D variantlarını çıkardım. Yani çift aşırı. Atlantic Ocean and Nile bunlar okyan adları ve çay adları tabii ki həmişə dəniz, göl, çay adları bunlar okyan adları artikeldan mütləq işlenir. Yani son iki D artikeli mütləq olmalıdır. Yani biz düşünmədən de çox özümüzü yormuruq. A, D, C variantıdır. Bəs yaxşı müəllimə, niyə görə burada Z olmadı, D oldu? Əgər elə bir cavab olmuş olsaydı ki yoxdur, nəzərinizə çatdıraq, onu götürə bilərdik. Amma burada səhradan söhbət gedir deyə mi? Bir səhra deyək. Ona görə də E. Yoxsa ki, bəli, D olsaydı bu da doğru ola bilərdi. Amma gördüyünüz kimi doğru olacaq deyən o variantı qoymayıb ki, sizi çaşdırmasınlar. Okay, let's continue. Devam edelim. Tamam. Choose the correct variant in possessive case. Again, possessive case. Yeniden possessive case ismin yerli halı. Bilirik ki ismin yerli halının diğer bir adı da var. Bu da genitive case'tir. Yani özünüzü çarptırmayın. Alice and Leyla's father. Demeli, her bir insanın yerliği ayrı-ayrıdırsa, demeli artık bunlar ayrı-ayrı şəxslərdirlər. Eğer ayrı-ayrı şəxslərdirsə, Ali'nin atası da ayrıdır, Leyla'nın da atası ayrıdır. Demeli bu cevabımız doğru. Alice and Leyla's hair. Yine de. Ali'nin yerliği ayrıdır, Leyla'nın yerliği ayrıdır. Eğer tabii ki söhbət organlarımızdan gedersem, istəyir ekiz bacın kardeşin olsa da, sənin organın ve onun organı ayrıdır. Bəli, siz bacı kardeş veya da iki bacı, iki kardeş olsanız belə, əmi, hala, bibi, dayı, ana, ata eyni ola bilər. Yalnız yegane şey sizin organlarınızdır ki, bunlar birbirinden ayrıdır. Bu da doğrudur. Ne için doğrudur? Çünkü heyət sayılmayan isimdir. Her ikisinin yerliği ayrıdır. Biz heyəni cəmləyə bilməliyik. Buna görə də iki də doğru cavabdır. Yəni Əlinin saçı və Leylanın saçı. Okey. Əlinin yenə də apostrofu ayrıdır. Leylanın apostrofu ayrıdır. Deməli bunlar ayrı-ayrı şəxslərdirlər. Əgər Əlinin ayrıdırsa, Leylanın ayrıdırsa, deməli isim cəmlənməli idi. Bu yanlışdır. Deyəcəksiniz müəllimə, iki də niyə cəmləmədi? Çünki yenə də təkrarlayıram. Heyər sayılmayan isimdir. Her bir xırdalığa diqqət yetirmək lazımdır. Sayılmayan isim olduğu üçün de cəmlənməz. Alice and Leyla's hands. Yenə de təkrarlayırıq. Ali ayrı şəxsdir, Leyla ayrı şəxsdir. Hardan bildik? Çünki ikisində apostrofu ayrı-ayrıdır. Bəli, ayrı-ayrı olduğu üçün isim cəmlənməlidir. Həm də orqanlar olduğu üçün bunlarda ayrılıq bir xüsusi bir diqqət tələb edir. Okay. Yenə de Alice and Leyla's poem. Əlinin yerliyi ayrıdır, Leyla'nın yerliyi ayrıdır. Ayrı-ayrı şəxslərdirlər, buna görə de isimimiz poems olmalı idi. Yəni yanlış. Cavabımız 1, 2 və 4. Yəni 7 alayan. Gəlirik 8-ə. Quantifierslərə diqqət yetirək. Okay. And several weeks rest. Deməli, several özündən sonra ismi cəmbə istəyir. Week birləşməlidir əsi. Yanlış. A few men's decision. Okay. Deməli, a few özündən sonra ismi cəmdə istəyir. Bəli. Deyəcəksiniz ki, müəllimə, bəs decision niyə cəmləmir? Çünki bir neçə kişilərin qərarından söhbət gedir. Yəni, bir neçə kişi bir yerdə oturub bir qərarda verə bilərlər. Biz əsas a few-dan sonraki ismə baxırıq. Men cəmdədir. Deməli, iki doğru cavabımızdır. Many girls back. Oy, I'm sorry. Some days, holiday. Some özündən sonra bəli, həm sayılmayan isim gətirə bilər, amma sayılan isimdən işlənirsə mütləqdir ki, cəmdə olmalıdır və s mütləq və mütləq birləşməlidir. Buna görə də 3 yanlışdır.
Many goals, many'den sonra isim cəmdir. Yəni, many goal-un S-i birləşməliydi. Yəni, 4-də yanlışdır. These cəmdədir, woman cəmdədir. Tamam. Deməli, bu cavab doğrudur. Deyəcəyik ki, müəllimə. Biz hardan bildik ki, biz hardan bildik ki, hardan bildik ki, bəs this cəmdədir. Demişəm sizə öncəki dərslərdə də bir də təkrarlayıram. İşarə əvəzliyi bölməsində bu mənə məxsus bir izahdır. Bundan yararlanmağınızı istəyirəm. Çünki öz şagirdlərim siz fərqi yoxdur. Siz də mənim şagirdlərimsiz. Dilyən hər bir kəs mənim şagirdim. Okay. Deyiz, tərkibində bir sayt var. Deməli, bundan sonra tək isim gəlməlidir. Yəni, bir dənə isim gəlməlidir. Eyni şey zərçində keçərlidir. Əgər this deyiriksə, bəzi müəllimlər bunu artıq dinləyəndən sonra izah verirlər şagirdlərin, amma bilin ki, bu tərənin müəlliməyə məxsus bir izah formasıdır. This tərkibində iki sait var. Deməli, artıq bu cəmdədir. Bu cəmdədirsə, özündən sonra necə isim gətirməlidir? Cəm isim, yəni çox. Okay. Bu da sizə bir, necə deyərlər, ipucu. Okay. Devam edirik. Dokuzuncu sınava bakalım. More comfortable. Gördüyünüz kimi comfortable'ın önünde more var. More da bizim nəyimizdir? Müqayisə dərəcəmizdir. Müqayisə dərəcəsiyle nə işlənər? Bir ona diqqət yetirək. Maçdan sonra bəli müqayisə dərəcəsi gəlməlidir. Bitdən sonra müqayisə dərəcəsi gəlməlidir. To-dan sonra adi dərəcə gəlir. Rəzədən sonra adi dərəcə gəlir. Bir də elot-dan sonra müqayisə dərəcəsi gəlməlidir. Deməli, maçdır, ebetdir, bir də elotdur. Bunlardan sonra müqayisə dərəcəsi gəlir. Cavabımız 1, 2 və 4. Ona baxırıq. Somebody knocking at the door. Somebody bizim törəməmizdir və biz, hətta mən 6-cı siniflərə də başa salmışam, hətta məktəb kitablarında da var. Somebody, anybody, nobody, someone, no one, anyone, everyone və s. Bu törəmələrin hamısı xəbəri təkdə olur. Xəbər tək nə deməkdir? Xəbər tək izdir, xəbər tək vozdur, xəbər tək həzdir. Diqqət yetirin. Okey, deməli cavabımız 1 və 3-dür. Ona görə deyirəm ki, uşaqlar, testlər 7-ci sinifdə 8-9 hər birimizə aiddir. Yəni, müəllimlər zaten sizə ətraflı hər bir qaydanı izah edirlər. Okey. Devam edirik. Aha, 11-ciyə baxırıq. Rhine is river that goes through Netherlands. Okay. Okay, deməli belə başa düşdük ki, bu çay adıdır. Niderland. Tamam. Okay. Çay adlarımız demişik ki, D artikli ilə işlənir. Deməli A yanlışdır, B yanlışdır və D yanlışdır. Cavabımız C ilə Y-nin arasında. River hər hansı bir adi bir çaydır, yəni təkdədir. That's through the Netherlands. Netherlands istisnalardandır. Mütəkkis D artikli ilə işlənməlidir. Diqqətli olun. Okay. Buna görə də Y var ya. Deyəcəksiniz ki, müəllimə, bəs deyirsiniz axı river D artikli ilə də işlənə bilər. Bəli. Artıq məlumdur hansı çaydan söhbət gedir. O zaman biz C variantı götürsəydik, Netherlands artiklsiz qalacaqdır. River həm E artikli ilə işlənə bilər, həm də D artikli ilə işlənə bilər. It doesn't matter. Heç bir fərqi yoxdur. Amma Netherlands mütləq D artikli ilə işlənməlidir. Buna görə də cavabımız yerdir. 12. I made very mistakes, so I got a very bad mark. Qaydaya baxırıq. Deməli, mistakes cəmdədir. Very də özündən sonra E artikli qəbul etməz. Bunu çıxardırıq. Very-dən sonra adi dərəcə gəlməlidir. Fewer müqayisə. Fewer müqayisə dərəcəsindədir. Doğru deyil. Mən nə qədərsə çox səhv elədim ki, çox pis qiymət aldım. İndi deyəcəksiniz ki, müəllimə, A niyə görə olmaz? Little zaten olmaz. Balaca səhvlər deyə bilmərik. Az səhvlər deyəndə də little-dan isim cəmlənməz. A ilə B-nin arasındakı fərq nədir? Əgər siz iki variant arasında qalmışsınızsa, mütləqdir ki, tərcümə olmalıdır. Düzgün tərcümə. Deməli, mən pis qiymət almışam. Buna görə də yəni, mən az səhv eləsəydim, pis qiymət almazdım. Mən çox səhv eləmişəm ki, pis qiymət almışam. Deməli, cavabımız B variantıdır. 13.
He is always on his own. He has friends. Deməli, on his own öz başına deməkdir. Yəni tənha. Özü özlüyündədir. Aha. Deməli, əgər o öz özünədirsə, onun kifayət qədər dostu ola bilməz. Onun bir neçə dostu ola bilməz. Onun çox dostu ola bilməz. A few yerə də bir neçə dənə deməkdir. Hardly any onun demək olar ki, yəni heç dostu yoxdur. Deyəcəksiniz, müəllimə, yoxdur haradan çıxdı? Hardly inkarlıq bildirir. Bunu da unutmayaq. Gəlirik 14-ə. Melt the house birləşdiririk görək nə əmələ gələ bilər. Okay. Ha, şəkilçilər. Neighbor, move, assist. Okay, derivative nouns, düzəltmə isimlərdir. Neighborhood, movement, assistant. Şəkilçiləri öyrənsəz, bunu çok yaxşı yadda saxlaya bilərsiniz. Neighborhood məhəllə deməkdir. Movement, hərəkətlilik. Assistant, köməkçi deməkdir. Deməli, cavablar. Ümumiyyətlə, məsləhət görərəm, mən elədim, siz eləməyin belə. Şagirdlərə də deyirəm dərslərdə ki, neighbor, yəni bu formada sual verəklərinizdə heç vaxt da oxlarla belə işarələrəm. Çünki sonra səhv işarələyirsiniz. Deməli, neighbor gəldi, hood. Deməli, bu, B variantıdır. Movement, C variantıdır. Bax, imtahanlarda çox xahiş edirəm, bax, belədən yaz. Movement, assistant. BCA, özü üçün axtarın. BCA hardadır? Təbii ki, C variantındadır. Bax, testlərin belə işləmək lazımdır. 15. It was a long journey. He was at sea for months. Deməli, səyahətlərin içərisində biz bilirik ki, sayılmayan traveldir. Qalanlarını e-artikli ilə işlədə bilərik. It was a long journey. Bu, hansı səyahətdən söhbət gedir? Bilmirik, hər hansı bir uzun səyahət idi. Mütləq ki, artikl olmalıdır. Müəllimə bizə nə deyib? Müəllim bizə deyib ki, isim varsa və o isim sayılırsa, mütləq ki, artiklın işlənməlidir. He was at sea for months. O, bir aylık dənizdə, he was at the sea. Aha, o bir aylık dənizdə idi. Okey, baxaq görə nə edə bilərik. Əgər for months, bir aylık demək istəyiriksə, mütləqdir ki, bunun artiklı, e artiklı olmalıdır. Niyə? Çünki e bir deməkdir. Deməli, cavab A da seçə bilərik, D da seçə bilərik. He was at sea for months. Deyəcəksiniz ki, müəllimə, bəs burada nə problem var? Axı çay adları, çaylardır, göllərdir, nə bilim, dağlardır, dənizlərdir. Bunlar hamısı D artikli ilə işlənir. Bəli, işlənir. Amma yəni çayın özü işlənməlidir. Anlaşıldı mı? Yəni çay adları, amma sea hər hansı bir isimdir. Okay? Buna görə də he was at sea for months. İndi deyəcəksiniz ki, müəllimə, bəs burada biz arada qalırıqsa nə işlədə biləcəyik? Arada qalırıqsa, bax uşaqlar, biz desək ki, at the sea, deməli, o məlum olan bir çaydadır. Dənizdə olub, üzr istəyirəm. Amma burada hansı dənizdən söhbət getdiyi məlum deyil. Ona görə də biz orada D artikli işlədə bilmərik. Bəli, bəs müəllimə nə olmalıydı? Təbii ki, at the sea olsaydı daha yaxşı olardır. He was at sea. O dənizdə idi. At the sea də deyə bilmirik. Buna görə də cavabımız D variantıdır. 15-ə baxaq. No one could find. Burada diqqət yetirəcəyimiz məqam nədir? Cümləmiz no one-dan başlayıb. No one heç kim deməkdir. Fikir verin, cümlə artıq inkardadır. Deməli, mən həmin cümlədə ikinci inkarlığın no-nu yaza bilmərik. Yəni, yaza bilmərəm. Bunu çıxartdıq. B, D və E variantları ola bilər. Amma burada əvəzlik bölməsi işə düşür. Nə deyir bizə? Bizim işi ki, feillərdən və obyekt halda olan sözlərdən, üzr istəyirəm, feillərdən və söz önlərindən sonra hansı əvəzliklər işlənir? Təbii ki, obyekt halda olan əvəzliklərimiz işlənir. He obyekt halda deyil, they obyekt halda deyil. Cavabımız them-dir. Heç kim
Onlara heç kəs onları heç bir yerdə tapa bilmədi. 17. To the line of uncountable nouns, sayılmayan isimler. Həmişə deyirəm, uşaqlara özü üçün qeyd edeyim. Sayılmayan isimler. Lemon sayılır, body sayılır. Song sayılır, ox sayılır, root sayılır. Okay. Food sayılır, ayaqdır. Honey, kindness, weather, salt, soup, loaf. Loaf buxanka deməkdir. Sayılır. Deməli, honey, baldır, kindness, xeyirxahlıq, mehribanlıq, weather, hava. Sayılmayan isimdir. Üçü də cavabımız Y variantıdır. 18-ci testə baxırıq. 18-də bizə nə deyir? To the correct variant, doğru variantı seçin. Okay, uşaqların, bir çox uşaqların, şagirdlərin çətinlik çəkdiyi qaydalardan biridir. Other, the others, other və s. Amma çox rahat izahla testimizə baxacaq. Deməli, vacant seats, were there vacant seats in the hall? Vacant seats boş yer deməkdir. İsim cəmdədir. An artiklı, fikir verin, an azədə an artiklı var. Heç vaxt işlənməz. Bax, bu incəliyə diqqət yetirir. İsim var artıq, sonunda S olan əvəzliklər işlənə bilməli. Əgər əvəzliyin, bir də tekrarlayırıq. Əgər əvəzliyin sonunda, fərq yoxdur hansı əvəzliyidirsə, sonunda S varsa ondan sonra isim gəlməz. Amma burada isim var. İsim varsa, deməli, mən sonunda S olan əvəzi işlətə bilmərəm. Xırda incəliyə baxırıq. Bax, burada bir incəliyimiz var. Ən nazə sözündə, yəni ən artiklı var. Ən isim, tək də istəyən. Amma vacant seats boş yerlərdir. Boş yerlərdirsə, biz artıq cəmdən danışırıq. Ona görə olmaz cavabımız D variantıdır. Aferin bizə. What a nice dress. Oh, correct pronoun. Okay. Necə də gözəl bir dondur. Kate has made it. Görürük ki, cümləmizdə virgül filan heç bir şey yoxdur. Yəni, müraciət yoxdur birbaşa. Deməli, əvəzliyimiz işlənməlidir mübtədaya uyğun olaraq. Kate onu özü hazırlayıb. Kate qadın cinsi olduğu üçün cavabımız D variantıdır. 20-yə baxırıq. To the correct variant. Bu, deməli, bax, bu test 7-8-ci siniflərin qaydasında var bu il. The bear had a cup. Carried in mouse. Okay. Deməli, baxırıq ki, ikinci hissədə carried daşıdı. Feildir. Apostrof S-də, yəni it is-in qısaldılmışdır. Əgər fiil keçmişdirsə, burada mən it is verə bilmərəm. Okay. It's əvəzlikdir. Ondan sonra mütləq gəlməlidir isim. Amma burada isim yoxdur. Gəlirik. Okay. Cup təkdədir, deməli, gəlir bizə it, doğrudur. Ağzında, yəni ayı özünün ağzında. İsim var, isim varsa it is deyil də onun ağzında deməli. Yəni cavabımız Y variant. 21-ə baxırıq. They aren't so. Bayaq da dedik, indi də təkrarlayırıq. So-dan sonra hansı qayda gəlməlidir? Dərəcə gəlməlidir, adi dərəcə gəlməlidir. So-dan sonra adi dərəcə gəlməlidir. So-dan sonra artikl olmaz və adi dərəcə olmalıdır. Okay. Aha, bunları da yaxşı çıxardıq. They aren't so richer as... they aren't so rich. So as qaydasıdır. Bunların arasında adi dərəcə işlənmər. Deməli, C-nə Y. But they are quiet. Quiet, tamamilə deməkdir. Tamamilə. Biri var sakit, biri var tamamilə. Quiet, more comfortable. Quiet, adi dərəcə işlədir. Comfortable. Deməli, cavabımız Y variantıdır. 22. The Pacific Ocean is one in the world. In the world varsa çox da, yəni uzatmadan bilirik ki, bu üstünlük dərəcəsidir. Baxın, üstünlük. Özün özünə izah verməlisən. Üstünlük. Ağzından nə çıxır? Sıtı. Sıt. Mütləq ki, bunun sıtısı olmalıdır. Yəni, A çıxdı, B çıxdı, Y də çıxdı. Qaydaya əsasən, mostdan əs işlənməz. Buna görə də cavabımız C variantıdır.
Bunu hayatta benim 5. sınıflarım belə geçen ezberliyim. Okay. 23. Testə baxırıq. 23'də baxaq görək nə var. At the woman's table. Woman kökündən dəyişən isimlərdəndir. Artikel qəbul etməz. At Mr. Jackson's car. Jackson's car. Doğrudur. Mr. Jackson bir nəfərdir. Apostrof işlənməlidir. At the blacks. The artikli var. Soyad yazılıbsa deməli bunun esi birləşməlidir. 3 yanlışdır. At Tom's place. Tom'un evində deməlidir. Doğrudur. At my uncle's house. Əmim cildə. Yəni əmimin evində. Deməli cavabımız 2, 4, 5 var mı? Bəli. B variantıdır. 24-cü sınava baxırıq. 24'te bize ne deyir? 24'e bakalım. Of them speak Spanish, but speaks it differently. Okay. Demeli, bütün uşaqlara deyirəm, her birinizə aiddir. Biz əvəzlik bölməsi ilə işləyərkən ilk öncə gözümüzə fiillər sataşmalıdır. Yəni, ilk öncə fiil axtarmalıyıq. Fikir verin, burada xəbər cəmdədir. Burada S qəbul edib təkdədir. Qaydaya baxırıq. Of-la every işlənməz. Bunu çıxartdıq. Every işlənməz. Çıxartdıq. İçin xəbəri təkdə olmalıdır. Burada tək deyil. Deməli C variantını çıxartdım. B variantı ilə Y variantının arasında qalıram. Bu tərəfdə baxıram. Fiil S qəbul edib. Və biz bayaqki testdə dedik ki, törəmələrimiz mütləq fiili xəbəri təkdə işlənir. Bir də təkrarlayırıq. Xəbər təkdə nədir? Fiilin sonunda s-dir, i-s-dir, xəbər təkdə is-dir, xəbər təkdə was-dur. Özü üçün qeydlər aparın və xəbər təkdə has-dir. Deməli, nədir bu? Xəbər təkdə. Xəbər təkdə bax bu deməkdir. Bunu yadda saxlayın özünüz üçün. Okay? Deməli, cavabımız bu variantı. Gəlirik 25-ə. A fresh, beautiful rose. Smell is so pleasant. Okay. E artikli var. Deyir ki, təzə, gözəl rose, qızıl güldür. Deməli, bu təzə qızıl güldür. Dır, dir, dur, dür eşitdir. Deməli, bütün her şeyi çıxartdım. Bunu uşaqlar da bilirlər. Ya B variantıdır, ya da D variantıdır. İkinci tərəfdə deyir ki, smell, artıq cümləmizdə is var. Deməli, mən ikinci it izi verə bilmərəm. Niyə? Çünki it apostrof s it is deməkdir. Deməli, mənim cavabım D variantıdır. Okay. Əminəm ki, siz də mənimlə bərabər işləyirsiniz, tapa bilirsiniz. Choose the correct singular noun. Singular noun birinci bilməliyik ki, nə deməkdir? Təkisin deməkdir. Billiard, chess, apple, goose. Bəli, bilyard S qəbul edilməsinə baxmayaraq oyun növüdür. Biz bilirik ki, oyun, idman növləri bunlar sayılmayan isimlərdir. Sayılmayan isimlərdə həmişə təkdə olur. Yəni, A variantı doğruya bənziyir. Niyə? Çünki bilyard təkdədir, chess şahmatdır, apple almadır, goose da qazdır. Baxaq görək digərlərində nə problem var. Tulalədir, sheep qoyundur. Haradan biləcəyik ki, qoyunlardır, yoxsa yox, buradan biləcəyik. Mice cəmdədir. Deməli, bu variant deyil. Wolfca nə var? Desk. Part of believers. İnancılar. Which. Okay, bu cəmdədir. Peas. Noxudlar istisna isimlərdəndir sayılır. Chairs. Oturacaqlardır. Geese cəmdədir. Bunlar sayılırlar. Okay. Oh, yeah. Həm də cəmdədirlər. Özür istəyirəm. Tamam. Gəlirik 27-yə. Cars have wheels. Okay. Cars have wheels. Maşınların tekerleri var. Every'den sonra isim təkdə gəlməlidir. İçdən sonra isim təkdə gəlməlidir. Nice car. Nice'nin xəbəri təkdə olmalıdır. Diqqət yetirin. Burada xəbər cəmdədir. En nazə bu ayaqları nə dedi? En azə sözündə en artiklı var. Bax, xırdalıq budur. İncə detalımız var. Əgər burada en artiklı varsa, burada cəm olmaz. Deməli, mənim cavabım 27-də Y variantıdır. Okay. Devam edirik. 28-ə baxırıq. Yavaş-yavaş yekunlaşdırıq. Okay. How many variants are correct? It is difficult. Neçə variant doğrudur? Bu açıq tipli suallardır. Nəzərinizə çatdıraq ki, gələn ilki imtahanlardan 9-lar, 11-lərdə bu tipdə açıq suallar düşəcək. Baxaq görək nə tapa bilərik.
How many variants are correct? Neçesi doğrudur? It is difficult to find a place to stay in this town. Bu şehirde kalmak için yer tapmak çetindir. There are hotels. Oteller var. Fikir verin. Bəzən iki cümlə verin. Uşaqlar bu cümlələrə diqqət yetirmirlər. Deyir ki, əş nə var o? Əs məsələ odur ki, sizcə o cümlələrin ikisini də sizə niyə veriblər? Bunu tapa bilmək üçün buraya mütləq diqqət yetirmək lazımdır. Biz isə bunu eləmirik. Elə bil biz tələsirik. Amma yadınıza saxlayın ki, bizə tələsmək deyil də düzgün yaza bilmək lazımdır. Buna görə də çox diqqətli olmalıyıq. It is difficult to find a place. Deməli, bu şəhərdə qalmağa yer tapmaq çətindir. Buna görə də burada they are hotels. Eyni yazmaq üçün cümləm imkarda olmalı idi. A little hotels, balaca otellər deyə bilmərik. Yenə də eyni vəziyyətdir. Qalırıq C ilə, 2 ilə 3-ün arasında. 2 ilə 3-ün arasındakı fərq nədir? A few, a few. Few-dan çoxdur, yəni böyükdür. A few artıq bir neçə dənə var deməkdir. Few isə az deməkdir. Buna görə də cavabımız C variantıdır. Bəzən uşaqlar belə deyir, müəllimə bir dənə. Bəs o bir dənə hansı bir dənədir? Onu izah eləmək lazım. Bax, o bir dənə ikidir. Çünki az otel var. 29-a baxın. 29-da bizə nə deyir? Student has. O, gözümüzə ilk sataşan nə oldu? Has. Mütləq. Has varsa deməli burada artıq bir dənə. Okay, boss'u çıxardırıq, all çıxardırıq. Niyə? Çünki bunların xəbəri həmişə cəmdə olur. Deməli, cevabım every və içdir. Bir, iki. Deyəcəksiniz ki, siz müəllimsiniz, ona görə bilirsiniz. Xeyr, mən də sizi kimi bütün testlərə müəllim olsam da, yəni biz də hər bir testə baxın, tək-tək yanaşırıq. Baxın, mənim ilk gözümə sataşan nə oldu? Has. Və buradan da cavabı tapdım. Yenə də possessive case istəyir bizdən. İsmi yəli halı. İsmi yəli halında bilirik ki, apostrofistən sonra isim axtarır. E artikli isim deyil, amma cümlənin yenə də sona qədər oxumaq lazımdır. Yoxdur. Rock is made over 100 frames. Made fiildir, keçmişdədir. Yenə də cümlənin axıra qədər baxın, bir şey yoxdur. It is-dən başlayan cümlələrimiz yəli deyil. Yenə də cümlənin sonuna can baxın, heç bir şey yoxdur. The boys have to clean the children's room. Okay, children isimdir. Özündən sonra isim qəbul edib. Deməli, A gün apostrofistən sonra got gəlib. Got fiildir. Olmaz. Has got'un qısaldılmasıdır. Deməli, 30'da da cavabımız D variantıdır. Ümidvaram ki, testimiz sizin üçün faydalı oldu. İnşallah gələn izahlarda görüşənə.